Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve ala ali beytihi tayyibin tahirin el ma'asumin aleyhimusselam ve la'netud daim ala a'daihim ecmain minel an ila qiyavmi yevmiddin. Ümumiyyətlə, İslam dini haqqında danışıldıqda, din haqqında bəhs olunduqda, din haqqında mövzu olduqda söykənəcəyimiz birinci yer Qur'an-ı Kərimdir. Kitabullah, yəni Allahın kitabı. Əgər dindən bir dəlil gətiriləsi olsa, din haqqında bir mövzunu müzakirə ediriksə və nəticə əldə etmək istəyiriksə, birinci söykənəcəyimiz yer Qur'an-ı Kərimdir, ayələrdir. İkinci söykənəcəyimiz yer isə ona deyirlər əs-sünnə. Sünnə yəni qayda, qanun. Bu da 3 bənddən ibarətdir. Birincisi qovul, ikincisi feil, üçüncüsü təqrir. Qovuldan məqsəd Peyğəmbər və Əhl-i Beytindən nəql olunan o hədislər ki var, kəlamlar ki var, onlar. Məsələn, bir məsələdə müzakirə olunanda baxırıq ki, bu əməlin olar-olmazlığı, halal-haramlığı, vacib-müstəhəbliyi, məkruhluğu haqqında Peyğəmbər bir söz deyib ya yox. Və yaxud da ki, Əhl-i Beyt imamlarından biri bu haqda bir fikir bildirib ya yox. Yəni, məsələn, bir əməlin vacibliyi və müstəhəbliyi haqqında istinad edir ki, Peyğəmbər bunu belə buyurdu. İmam bunu belə buyurdu. İmam bu əməli nəhi elədi. İmam bu əməldən çəkindirdi. Yəni, buna deyərlər qovli, sözdür. Amma feili, yəni bir məsələdə Peyğəmbər bir söz demədən onu əməli ilə göstərir. Məsələn, səhabələr görür ki, Peyğəmbər bir işi yerinə yetirir. Və buradan nəticə əldə olunur ki, bəli, əgər bunu Peyğəmbər yerinə yetiribsə, o bizim üçün sünnədir. Yəni, dəlil, qayda, qanun. Və yaxud da ki, bir əməli Peyğəmbər yerinə yetirməyibsə, yəni əməli ilə onun qadağan olduğunu göstəribsə, o da bizə dəlildir ki, bəli, bu əməli yerinə yetirmək olmaz. Üçüncü dedilər ət-təqrir. Təqrir də odur ki, məsələn, Peyğəmbər yolla gedərkən və ya bazardan keçərkən bir müsəlmanın hər hansı bir işi gördüyünü, yerinə yetirdiyini görür. Və əgər o iş İslamın ziddinə deyilsə, Qur'anın əleyhinə deyilsə, Peyğəmbər onu ondan nəhi eləmir və ona bir söz də demir. Və o məsələ haqqında Peyğəmbərin qərarı budur ki, bəli, o işi yerinə yetirmək olar, o iş İslamın ziddinə deyil. Buna da deyərlər ət-təqrir, yəni qərar vermə. Bir söz demədən, yəni ona fikir bildirmədən onun razılığını bildirməsi bu qərar. İndi Qur'an-ı Kərimdə belə bir ayə var. Dedik ki, istinad edəcəyimiz birinci mənbə Qur'an-ı Kərimdir və Qur'anda belə bir ayə var. Bəqərə surəsinin 256-cı ayəsi buyurur ki, Lə ikrahə fiddin. Dində məcburiyyət yoxdur. Məcburiyyətdən məqsəd nədir? Məcburiyyətdən məqsəd odur ki, İslam dini bunu qadağan edir. Bir insan digər insanı məcburi şəkildə namaz qılmağa məcbur edə bilməz. Ya ona hədə-qorxu ilə, ya ona müəyyən cəza tətbiq etməklə, yəni bu cür məsələlərlə onu dinə, İslama, namaza məcbur edə bilməz. Və yaxud da ki, hədə-qorxu gəlir, onu məcbur edir, ona hər hansısa bir cəza tətbiq edəcəyini deyir ki, əgər Ramazan ayının orucunu tutmasan, sənə bu cəzanı verəcəm, səni döyəcəm. Və yaxud da ki, hər hansısa bir hədə-qorxu gəlir də, bu da olmaz. Amma dediyimiz kimi, İslam dini bu ayədə, Qur'an-ı Kərim bu ayə ilə məcburiyyəti bizə nə edir? Qadağan edir. Deyir ki, dində məcburiyyət yoxdur. Amma əksər insanlar bu ayədən sui-istifadə edirlər. Ki, dində məcburiyyət yoxdur, məntiqi formalaşdırıb, insanlarda, cəmiyyətdə belə bir məntiq formalaşdırırlar ki, dində məcburiyyət yoxdur, kimsə kimisə dinə məcbur edə bilməz və bundan sui-istifadə edərək, xüsusən də uşaqların üzərinə yönəldirlər ki, bir ailə, məsəl üçün, namaz qılandırsa, ata namaz qılan, ana namaz qılandırsa, ana hicab əhlidirsə və həmin ailədə böyüyən qız uşağı az yaşlı olduğu halda hicab bağlayırsa, bu məcburiyyətdir, bu olmaz. Amma Qur'anın digər ayələrini unudurlar. Yəni, burada diqqət ediləsi əsas bir məqam var Qur'an ayələrində, bunu unudurlar. Bu da nədən ibarətdir? Bir halda ki, Qur'an-ı Kərim məcburiyyəti bizə qadağan edir, yəni məcbur, kiməsə nəsə məcbur etdirməyi qadağan edir. Amma digər ayələrinə biz baxdıqda görürük ki, Allah Qur'anın digər ayələrində bizə təlim, tərbiyəni tövsiyə edir. Məcburiyyəti qadağan etdiyi halda onun müqabilində bizə təlim, tərbiyəni göstəriş verir.
və eyni zamanda da risalətin əsas hədəflərindən də biri, peyğəmbərin əsas öhdəçiliklərindən də biri nədir? Cəmiyyətə öyrətmək, təlim etmək, tərbiyə etmək. Zümər surəsinin 2-ci ayəsində risalətin öhdəçiliklərindən biri, hədəflərindən biri haqqında Allah buyurur ki, onların vəzifəsi nədir? Yuallimuhumul kitabə. Onlar kitabı öyrətsinlər. Kitabdan məqsəd Qurani-Kərim də ola bilər, eyni zamanda mənasına baxsaq yazıb oxumağı da bu mənanı da götürmək olar. Yəni hər bir halda peyğəmbərliyin, risalətin öhdəçiliklərindən, əsas hədəflərindən də biri təlimdir, öyrətməkdir, tərbiyə etməkdir. Bu bir ayə. İkinci ayə Firuddinin, yəni əməli prinsiplərindən, sütunlarından ikisi nədir? Əl-əmru bil-məruf və nəhy anil munkar. Yəni insanları yaxşı işlərə dəvət etmək və pis işlərdən çəkindirmək. Bu da Qurani-Kərimin bizə qoyduğu yollardan biridir. Məcburiyyəti qadağan edir, amma təlim, tərbiyəni, yaxşı işlərə dəvəti, pis işlərdən çəkindirməyi bizə nə edir? Tövsiyə edir. Bu haqda da bir ayəni qeyd edək. Ali İmran surəsinin 104-cü ayəsində. Allah buyurur, nə buyurur? Vəltakun minkum ummət. Sizlərdən bir ümmət olsun, yəni bir dəstə insan olsun. Neynəsin? Bunların vəzifəsi nədir? Bunların işi nədir? Yəd'una iləl xeyr. İnsanları xeyrə dəvət eləsinlər. Və yəmuruna bil məruf. Yaxşı işlərə, gözəl işlərə əmr etsinlər. Və yənhavna anil munkar. Pis işlərdən çəkindirsinlər. Və ulaikə humul muflihun. Həqiqətən də onlar nicat tapanlar. Bu ayədə Allah bizə, yəni həmin o deyir, sizin aranızdan bir dəstə insan olsun, onlar üçün 3 vəzifə təyin edir ki, deyir o insanları yaxşılığa, yaxşı işlərə dəvət etsin, xeyrə, onları məruf, yəni yaxşı, gözəl işlərə əmr etsin və pis işlərdən çəkindirsin. İndi bu ayələrlə digər o bayaq əvvəldə qeyd etdiyimiz o məcburiyyət ayəsini biz yan-bayan qoyanda görürük ki, İslam dini, Qurani-Kərim bir tərəfdən bizə dini kiməsə yerinə yetirməyi məcbur olmaz, bunu qadağan etdiyi halda, eyni zamanda onun müqabilində dini gözəl şəkildə təlim, tərbiyə ilə, öyrətməklə nə edir? Bizə tövsiyə edir. Və xüsusən bu ayədən, yəni dində məcburiyyət yoxdur ayəsini dediyimiz kimi bəzi insanlar belə bir məntiq formalaşdırır, dində məcburiyyət yoxdur və bunu yönəldirlər ailədə qız, yəni yaşı az olan qızın hicab bağlaması mövzusuna. Məsələn, bir ailədə ata dindardır, ana dindardır, hicab əhlidir və o ailədə böyüyən az yaşlı qız uşağının hicab bağlamasını məcburiyyət kimi qələmə verirlər. Və belə qələmə verirlər ki, bəli, dində məcburiyyət yoxdur, amma ailə ata-ana uşağı məcbur edir ki, hicabı bağlasın. Burada bir məsələni də unudurlar. Atanın vəzifəsi nədir? Ananın vəzifəsi nədir? Övladını tərbiyələndirsin, övladına təlim versin, övladına öyrətsin. Və övladın valideyn üzərində bir çox haqları var. Onlardan biri, inşallah bir neçə hədisi qeyd eləyək, sonra mövzunu davam edək. İmam Səccad əleyhissalamın Risalətül Hüquq adlı bir əsəri var. Orada övlad hüquqlarından danışır. Yəni valideynin yerinə yetirilməsi olduğu, valideynin övlada qarşı öhdəçilikləri nədir? Buyurur ki, övladın haqqı budur ki, biləsən. Yəni ey valideyn, biləsən ki, dünyada o səndən olub və sənə bağlıdır. Yəni sənin övladındır, sənə bağlıdır. Xeyri və şəri səninlədir. Yəni yaxşı iş görsə də sənə bağlıdır, pis iş görsə də sənə bağlıdır. Sən ona yaxşı tərbiyə, yol göstərmək, Allah Taalaya və sənə itaət etməkdə məsul və öhdəlisən. Yəni sənin öhdəndə olan vəzifə nədir? Sən onu yaxşı tərbiyə edəsən, ona yaxşı yolu göstərəsən, Allaha itaət etmək və valideynə itaət etməyi göstərəsən, bu işdə sən öhdədarsan, yəni vəzifə daşıyırsan. Sonra əgər bu vəzifəni yerinə yetirsən, yəni övladına qarşı bu hüquqları yerinə yetirsən, savab qazanarsan. Əgər səhlənkarlıq etsən, yəni övladın təlim, tərbiyəsi ilə məşğul etməkdə səhlənkarlıq etsən, əzaba düçar olasan. Bəs onun barəsində yaxşı əməl et ki, öhdəliyi yaxşı yerinə yetir ki, dünyada bəhrəsini alasan. Axirətdə ondan onu yaxşı himayə etdiyinə görə, nəticə aldığına görə Allah dərgahında üzrün olmaz. Yəni dünyada övladını yaxşı şəkildə tərbiyə etdiyin üçün, yaxşı gözəl şəkildə təlim etdiyin üçün nəticə aldığı görə Allah dərgahında üzrün olmasın. Yəni Allah yanında xeyirli nəticələnir. Allah tərəfindən başqa heç bir güc qüvvət yox.
Görürük bu İmam Səccad əleyhissalam burada övlada qarşı valideynin öhdəçiliyini göstərir ki, onu yaxşı tərbiyə etməlisən, ona yaxşı yol göstərməlisən, Allaha yönəltməlisən, gözəl işlərə yönəltməlisən, Allaha və valideynə itaat etməyi öyrətməlisən. Başqa bir hədislərdə buyurur ki, İslam Peyğəmbəri Həzrəti Muhammed sallallahu aleyhi və səlləm buyurur ki, övladların, valideynlərin boynunda 3 əsas haqqı var. Birincisi, ona gərək yaxşı ad qoyasan. Yaxşı, əgər övladın azyaşlı halda hicabı bağlaması məcbur ediriksə və belə bir fikir irəli sürürüksə, qoy böyüsün, həddi-buluğa çatandan sonra özü dərk edər, bağlayar, bağlamaz. Yaxşı, bəs biz niyə övladlarımıza uşaq vaxtı öz istədiyimiz adı qoyuruq? Və gözləmirik ki, o böyüsün, müəyyən yaşa çatsın, öz istəyi ilə özünə bir ad seçsin. Yaxşı, buna niyə riayət eləmirik? Peyğəmbər də buyurur ki, birincisi odur ki, ona yaxşı ad qoyasan, elm öyrədəsən, həddi-buluğa çatdıqda ona ailə qurmaqda kömək edəsən. Bu bir. Başqa bir hədisdə yenə də buyurur ki, övladın atanın boynunda haqqı odur ki, ona yaxşı ad seçsin, İslamı ədəbləndirsin, yəni İslamı öyrətsin və Qur'anı öyrətsin. Ki, bu cür hədislər çoxdur. Hər bir hədisin nəticəsi budur ki, bəli, övladın, valideynin vəzifəsi budur. Öhdəçarlığı budur ki, övladını neynəsin? Yaxşı təlim tərbiyə etsin, yaxşı işlərə yönəltsin, ona gözəl ad qoysun, təlim etsin, tərbiyə etsin və ona Qur'anı öyrətsin. İndi yenə qayıdaq onların bu məntiqinə ki, dində məcburiyyət yoxdur, kimsə məcbur edə bilməz. Xüsusən də qeyd etdiyimiz kimi həmin o az yaşlı uşağın hicab bağlanmasına yönəldirlər bu məntiqi və deyirlər ki, ailədə o az yaşlı uşağın hicab bağlanması məcburdur, bu yol verilməz. İndi bu məntiqlə biz uşaqlara qarşı hər bir valideynin, hər bir ailədə baş verən bir neçə məsələyə toxunaq. Görən həqiqətən də, yəni bu məcburiyyətdir, yoxsa elə öz uşağın öz istəyi ilə o yerinə yetirilir. Məsələn, indi 5-6 yaşlı uşaq oynayan vaxtıdır, yatan vaxtıdır. Səhər tezdən durğuzuruq, yuxusuna haram qatırıq, onu göndəririk məktəbə yuxulu. Və niyə gözləmirik ki, o uşaq böyüsün, müəyyən yaşa çatsın, hələ soruşaq ki, ondan oxumaq istəyirsən, istəmirsən, məktəbə getmək istəyirsən, istəmirsən. Yəni, buna niyə riayət eləmirik? Məcbur səhər 6-da, 7-də durğuzub onu məktəbə yola salırıq. Niyə? Çünki valideyn bilir ki, uşaqlıqdan ona təlim verməsə, ona elm öyrətməsə, o böyüyəndə heç nə oxumaz. Yəni, bu nəyə söykənir? Uşağa uşaqlıqdan təlim tərbiyə veririk. Uşağa uşaqlıqdan nəyisə öyrədirik ki, böyüyəndə elmli olsun, savadlı olsun, cahil olmasın. Bu bir nöqtə. İkinci, məsələn, 2-də oxuyan ya 3-də oxuyan sinif şagirdi oxuyub oxumamağını soruşmuruq. Ki, bayaqki məsələ belə deyək, qüvvət olaraq, yəni oxuyub oxumadığını istədiyini soruşmuruq. Bəlkə oxumaq istəmir, böyüyəndə bir peşə sahibi olacaq, hansısa bir sənət sahibi olacaq, bəlkə onu istəyir. Niyə biz 2-3 yaşda, 2-ci, 3-cü sinifdə oxuyan şagirdi məcbur edirik ki, yazsın, oxusun? Niyə evdə onun dərslərini yerinə yetirməyə məcbur edirik? Anlayırıq ki, bəli, bu uşaq üçün qarşımızda olan təlim, tərbiyə növüdür. Uşaqlıqdan nə edirik? Ona təlim veririk, ona tərbiyə veririk, ona elm veririk, ona savad veririk. Əgər o məntiqlə yanaşsaq, biz gərək gözləyək ki, uşaq böyüsün, həddi-buluğa çatsın, müəyyən yaşa çatsın, ondan sonra soruşaq ki, abala, oxumaq istəyirsən, ya oxumaq istəmirsən, yazmaq istəyirsən, yazmaq istəmirsən, məktəbə getmək istəyirsən, getmək istəmirsən. Bəlkə o bunların hamısını inkar edib, deyəcək, mən bir peşə sahibi olmaq istəyirəm. Niyə bunlara diqqət eləmirik? Və yaxud da ki, bu dedik, yəni təlim, tərbiyə məsələsi həyatımızın bütün sahəsinə şamil olunur. Yəni tək dil mövzusunda deyil, tək təhsil mövzusunda deyil. Yəni həyatımızı əhatə edən bütün sahələrdə bu öz əksini göstərir. Bir misal da vuraq. Yəni uşaqdan başqa bir misal da vuraq. Məsələn, hərbidə bir əsgərə, bir hərbiçiyə təlim keçilməsə, ona silahla davranış qaydaları öyrədilməsə, döyüş taktikası öyrədilməsə, o hərbiçi, o əsgər döyüş vaxtı deyək ki, get orada öyrən. Yəni müharibə başlayıb, əsgərləri də buraxıblar müharibə meydanına ki, texnika ilə davranmağı öyrən, döyüş texnikasını öyrən. Bəs niyə ona əvvəlcədən təlim keçilir?
Ona görə təlim keçilir ki, o qarşılaşdığı o çətinliyin öhdəsindən gələ bilsin. Məsələ burada, yəni hər bir məsələdə təlim, tərbiyə var, öyrətmək var, başa salmaq var, düzgün yola yönəltmək var. Və yaxud da ki, bir insan gedir bir işə qəbul olmaq üçün ondan birinci nə soruşurlar? Yəni bu işdə sənin təcrübən var ya yox? Yəni sən bu işdə bir təlim almısan, təcrübə yığmısan yoxsa yox? Görürük ki, yəni həqiqətən də insan həyatını əhatə edən hər bir sahədə nə var? Təlim, tərbiyə, öyrətmək var. Və bir övlad uşaq vaxtı hicab bağlayırsa, bu heç də məcburiyyətdən yox, ailənin, yəni atanın, ananın ona göstərdiyi təlim, tərbiyədəndir. Eyni zamanda həmin o azyaşlı uşaq, məsələn, başqa bir məclislərə gedirsə, belə deyək də, uşağa aid olmayan məclislərdə iştirak edirsə, ki, bu sosial şəbəkələrdə hər kəs görür, yəni uşağa aid olmayan məclislərə aparılır və uşaq orada iştirak edirsə, görəsən o uşaq ora məcburən aparılır, yoxsa uşağın öz istəyi ilə ora aparılır? Ki, niyə bunu müzakirə etmirik? Sonda Əmir-əl-Möminin İmam Əli əleyhissalamın dövründə xəvaricilərin işlətdiyi bir belə də şüar var. Əli əleyhissalam onu eşitdikdə və ona verdiyi cavabı qeyd etmək istəyirəm. Niyə? Çünki dediyimiz kimi bir çox insanlar Lə ikraha fid-din ayəsindən, dində məcburiyyət yoxdur, bu ayədən sui-istifadə edirlər. Əli əleyhissalamın dövründə xəvaricilər belə bir şüar işlətdilər ki, Lə hukmə illə lillah. Hökm yalnız Allaha məxsusdur. Həqiqətən də bu şüar, bu kəlmə yerindədir, məntiqlə düzdür ki, hər bir hökm Allaha məxsusdur. Amma Əmir-əl-Möminin Əli əleyhissalam onu eşitdikdə nə dedi? Dedi, onların işlətdikləri, dedikləri bu söz haqdır. Əlbəttə, hökm Allaha məxsusdur, amma onların məqsədləri başqadır. Baxmayaraq ki, onların dediyi söz haqq sözdür, doğru sözdür, amma onların dedikləri bu sözün altında başqa məqsədləri, öz mənfur fikirləri gizlənir. O ayəni ki, deyirlər Quranda, yəni dində məcburiyyət yoxdur, bu ayə haqdır, bu ayə doğrudur, bu İslamın qayda qanunu, məntiqi doğrudur, amma bunun altında bu ayədən istifadə edənlər öz batil məqsədlərini, öz mənfur, yəni xoşa gəlməz məqsədlərini cəmiyyətə yaymaq üçün bu ayədən istifadə edirlər. Ona görə hər birimiz yerə bu cür məsələlərdə diqqətli olaq. Vəssalamu aleykum və rəhmətullah və bərəkətuh.